sözü gedən kadrları sizə təqdim edirik. Məşhur müğənnim Mina Hüseynin qalmaqallı görüntüləri yayılıb. O, ARB TV-nin Show News verilişinə hamam xalatında çəkilib. Müğənninin bu əməli bir mənalı qarşılanmayıb. Onun bu görüntüləri tənqid hədəfi olub. Qeyd edək ki, Mina Hüseyn bir müddət öncə sinə böyütmə əməliyyatı etdirilməsi ilə mətbuatın gündəminə gəlib. Sözü gedən kadrları sizə təqdim edirik.